Son günlər sosial şəbəkələrdə əsgərlərin cəbhədəki durumları müzakirə mövzusuna çevrilib. Onlar hazırki durumlarından narazılıq edirlər. Əsgərlər etirazlarını lentə alaraq sosial şəbəkələrdə paylaşırlar. Bu tip videolarda biz onların quru taxta üzərində yatdıqlarını, onlara edilən yardımların pulla satıldığını və cəbhədə baxımsız vəziyyətdə olduqlarının şahidi oluruq. Elə kanalımıza göndərilən bu görüntülərdə də əsgər dövlətin onlara etdiyi yardımın pulla satıldığını iddia edir. Ümumiyyətlə, müharibə başlayandan müxtəlif şirkət və orqanlar, hətta adi insanlar belə güclərinin çatdığı qədər əsgərlərə yardım göndərdilər. Ancaq əsgərlərin bu tip videoları yayması göstərir ki, həmin yardımlar lazım olan ünvana yetişməyib. Qarabağımız uğrunda canını ortaya qoyan, gecə gündüz soyuqda, şaxtada torpaqlarımızı düşməndən qoruyan, igidlərimizin haqqını yeyəni heç Allah da bağışlamaz. Sözü gedən görüntüləri sizə təqdim edirik. Yəni, öz mallarımızı bizə pulla satdılar. Yəni, Qarabağ döyüşlərində iştirak edən uşaqlar da hamısı. Bu da baxın. Yəni, bu da baxın ki, hamı pulla satılır, baxın mallara. Yəni, bəlkə əsgərin payıdır ki, bu. Yəni, gətirirlər ki, bu da əsgərlərimizdir, hamısı Qarabağ döyüşçülərimizdir. Hamısına pulla satılır. Bu, zəhmət görsə paylaşın, hamıda xarşırır, paylaşsın. Yəni, burada əsgərlərə pulla satılır. Şünniyyatına, tunumuna. Hər şeyinlə. Motosikletlə qalmamışdır. Yoxumuz da çəkmir. Yəni, bana bax satırlar, göz görür. Yəni, bu da bizim xalqımız.